Sabiq Gənclər və İdman Naziri Azad Rəhimov bugün dəfn olunub. Sabiq Nazir 2-ci Fəxri Xiyabanda torpağa tapşırılıb. Dəfn mərasimi pandemiya səbəbindən məhdud çərçivədə keçirilib. Mərasimə əsasən mərhumun ailə üzvləri və yaxınları qatılıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva dəfn mərasiminə əkilir göndərib. Başnazir Əli Əsədov da dəfndə iştirak edib. Xatırladaq ki, bir müddət idi Amerika Birləşmiş Ştatlarında xərçəng xəstəliyindən müalicə olunan Azad Rəhimov aprelin 30-unda 56 yaşında dünyasını dəyişib.